Ülkən xanım, bir jurnalist olaraq çoxdan sizi tanıyıram və bilirəm ki, siz bu əhvalda olacaq xanım deyilsiniz. Bəli, düz deyirsiniz. Bugün fikrim biraz dağınıqdır. Səbəbini bilmək olarmı? Əslində, mən heç vaxt yazıçılıq iddiasında olmamışam, amma hazırda bir roman yazıram. Belə başa düşdüm ki, onda bu halda olmağınızın səbəbi yazdığınız romandan qaynaqlanır. Ola bilsin, onda rolu var. Amma əsas səbəb mənim şəxsi həyatımdan bağlıdır. Bənövşə xanım, salam. Nə yaman diqqətlə baxırsınız? Salam, Sərvinaz xanım. Bu bilirsiniz kimdir? Bizim köhnə qonşumuz olub, jurnalist işləyir. İndi ona baxanda ağlama gəldi ki, onu çağırım, gəlsin sizdə müsahibə alsın. Yox, lazım deyil. Müsahibəyə zədə ehtiyac yoxdur. Yox, niyə lazım deyil ki? Böyük şəhərdir. Qoy sizi burada da tanısınlar da. Həm də klinikamızın reklamıdır. O da olsa, nəyə, bənövşə.